Ukraynanın Kiyev vilayətinin Brovar şəhərində helikopterin qəzi uğraması nəticəsində ölkənin daxili işlər naziri Denis Monastırski və onun müavini Yevgeni Yenin həlak olub. Bildirilir ki, helikopter bağça və yaşayış binasının yaxınlığında yerə çırpılıb. Ümumilikdə 18 nəfər həyatını itirib, onlardan 3-ü uşaqdır. 26 nəfər isə müxtəlif dərəcəli xəsarət alıb. Onlar dərhal xəstəxanaya çatdırılıb. Qəzaya səbəb kimi ilkin ehtimallar arasında helikopterdə nasazlığın olması, təhlükəsizlik tələblərinin pozulması və təxribat variantları var. Ağsunun Abbasxanlı kənd sakinləri illərdir içməli suya həsrətdir. Yaxınlıqdan yuxarı Şirvan kanalı keçsə də su təmizlənmədiyindən insanların səhhəti üçün ciddi problem yaranır. Aidiyyatı qurumlara edilən müraciətlər isə nəticəsizdir. Əməkdaşlarımız ATV Xəbərin qaynar xəttinə gələn şikayətin izindən problemi yerində araşdırıb və nəticəsi nə olub baxaq. Biz bu sudan istifadə edirik. Hər gün ərzində 2 dəfə, 3 dəfə, 4 dəfə gəlib pusdan götürüb istifadə edirik. Bedələrini aparırıq evə, evdə güya duruldururuq. Məsələn, ölü qoyun atılır. O mikrobdur da, kilo quruqsu qoysalar, ilə təmizlənər. Məsələn, müxtəlif maddələr vırlar, o çirkabların qarşısı alınar. Ağsunun Abbasxanlı kənd sakinləri deyir ki, gözlərini açandan vəziyyət belədir. İllərdir bu kənddə içməli su əsil virus mənbəyinə çevrilib. Qonşu kəndlərdə su təmizləyici quruq olsa da, Abbasxanlıya gəlib çıxmır. Maşınla su almaqsa baha başa gəlir. Kənd sakinlərinin illərdir döymədiyi qapı, müraciət etmədiyi qurum qalmayıb. Ancaq problemi həll edən yoxdur. Qonşu kəndlərimizdə olduğu halda bizə yoxdur. Bizim bu sudan yaxın olduğuna görə bizə çox asan başa gələ, ucuz məsafə, ucuz başa gələ bilər. 50 təsərrüfatı olan kəndlərdə var, hansı ki bizdə 150 təsərrüfatı bizdə bir dənəsi də yoxdur. Təmizlənsin, filtrlərindən verilsin də, bütün maşını götürsün də 10 manata, burdan yaxın olduğuna görə 10 manata, 15 manata aparırlar. Yeri gəlmişkən Kəndoba kənd inzibati ərazi dairəsinə 5 kənd daxildir. Onlardan 4-ü modul tipli su təmizləyici quruqlardan təmin olunsa da, Abbasxanlı kəndi kənarda qalıb. Ərazi üzrə icra nümayəndəsi ATV xəbərə bildirdi ki, məsələ yaxın vaxtlarda müsbət həllini tapacaq. O kəndin su təmizləyici quruğu ilə təmin olunması ilə bağlı müraciət olunub, plana salınıb, yaxın vaxtda həll olunacaq. Qeyd edək ki, kənddə 130 ailə yaşayır. Onlar problemin həll olunacağı günü səbirsizliklə gözləyir. Səadət Ayazqızı, Samir Cəbiyev, Şəlalə Qaşırınova, ATV Xəbər.